səslənirəm Mehriban xanıma. Bilmirəm, şəhələ müraciət edib. Mən telegram alar burada Mehriban xanıma. Zəhrimə çatdırmırlar, səsimi çatdırmırlar. Dəfələrlə yazılar aldım telegramamı, Mehriban xanıma çatdırmırlar. Mən bilmirəm, şəhələ müraciət edib ki, bu haqsızlığın qarşısı almışam. Kifayət dostum Aliyeva və oğlu onun ailəsi Kənanla tanış olduq. Rəfiqəm Toma xanımın vasitəsilə. Bunlar da Tovuzlu olduğuna görə bizə gəldilər, getdilər. Dedilər ki, sonra gəldi ki, Rəna xanım, gəlin bir yerdə maqazin açaq. İlk dəfə yoldaşım tərəfindən, onun yoldaşına Namiq müəllimə 20 min notariusundan pul verildi. Bunlar rayonda maqazin açmışdılar, apardılar qaynatam da maqazinlə, mənlə qaynatam getdi ora. Getdik maqazinlə tanış olduq, mallar var idi. Dedi, biz nisiyələrimiz çoxdur, yığa bilmirik. Gəlin, dedi, siz dedi, pul qoyun, biz şəhərə köçək, şəhərdə daha nağd əlveriş olur. Dedim, yaxşı, bu biz köçdük şəhərə, Sədərə Ticarət Mərkəzinə. King şirkəti ilə bunlar, dedi, bizim Amur Məhərrəmov, Abil Məhərrəmovun qardaşı oğlu, Rauf Məhərrəmovun qohumlarıdır, yəni onların qardaşı oğlanları. Onlarla dedi, biz yaxınıq, ailəvi yaxınıq. Onların şirkətindən biz mal çəkək. Onlar yəni distributor olaraq. Dedim, yaxşı. Qaynatam gətdi bir 50 min pul verdi. Həmin müddətdə 70 mində atamdan getdim, götürdüm. Manat. Xoşum, biz burada bunlarla bir yerdə maqazin açdıq. Bu gətirdi, mənə kartlar verdi, maaş kartları ki, bu həmin dükkan sahiblərinin dedi, kartlarıdır. Biz hər dəfə oraya gedəndə masraf olunur, benzinə şey eləyir. Sən bu kartlardan çək, mən bilirəm, dedi. Ən axırıncı 10 min mən ona verəndə sən bankdan çəkmirsən, çünki kifayət xanım da məndən onda banka getmişdi. 6 ay mən bu kartlardan çəkdim, mən hər dəfə deyirdim ki, kifayət xanım, bu kartın yəni sahibləri kimdir, nədir? Deyir, narahat olma maqazin sahibləridir, o mənlikdir, mənim ada problemimdir. Nəysə, bu kartlar başladı bir-bir bağlanmağa. Bir-bir bağlanmadan sonra mən bu kartların sahiblərini araşdırdım. Araşdırdım, gördüm ki, bir Novxanı məktəbinin müəllimlər, müəllim heyətidir. Müəllimlərlə danışdım, təhsil naziri ilə müraciət elədim Namiq müəllimə. O mənə çox sağ olsun, kömək eləsin, oranın direktorla məncaladı, getdim müəllimlərlə görüşdüm. Müəllimlər dedi ki, biz bu kartları zalog olaraq qoyub kifayət xanımdan faizə pul götürmüşük. Artıq mən bu qadına da verəm qalmadı bu müəllimlərlə söhbət etdikdən sonra mən verdim bunu baş mütəşəkkil cinayətkarlıq idarəsinə. Kifayət xanım mənə dedi, mənim arxamda yüksək vəzifəli məmurlar durur, mən pul vermişəm. Sən mənə heç nə eləyə bilməzsən, aparım o pulu, sənin aldığım pulu məmurlara verəcəm, ancaq sənə verməyəcəm. Abil Məhərrəmovun adını çəkib, Amur Məhərrəmov, çünki o King şirkəti onlara məxsusdur. Abil Məhərrəmovlara, Məhərrəmovlar ailəsinə məxsusdur King şirkəti. Cinayətçi başladı, bu qadın həbs olundu istintaq müddətində. Bir il, 5 ay bu qadın həbsdə yatdı. Həbsdə yatdı, iş getdi Ağır Cinayətlər Məhkəməsinə. Ağır Cinayətlər Məhkəməsi Eldar İsmayılov apardı, onun sədirliyi ilə baxıldı. Eldar İsmayılov mənim bütün şahid ifadələrimi hamısını dəyişdi, mənim ifadəmi dəyişdi, mənim özümün, qaynatamın, evimdə yəni şahid olan dayənin, mənimlə gedən insanların, bu qadın üstə dəfələrlə mənimlə bütün ifadələri dəyişdi, qadına bəraət verdi. Yəni bu görünməmiş bir iş idi. Deməli, mənə o dərəcə çatdırdı ki, mən getdim administrasiya deyək də, baş binamız, prezident oturduğu binanın qarşısında özümə benzin töküb özümü yandırdım. Çünki siz mənə o dərəcəyə çatdırdılar ki, artıq mənim ki körpə uşaq anası olduğum belə unutdum. Oradan sonra məni düzdür söndürdülər, əlim yanmışdı, hələ də ləkəsi var. Söndürdülər, məni məmurlar qəbul elədi. Baş prokurorluqdan tutmuş, Daxili İşlər Nazirliyindən tutmuş. Hətta məni həmin gecə İman Nağıyev belə qəbul elədi. Mənə dedi ki, narahat olma, prezident İlham Əliyev bu işi bildi,
bizə göstəriş verdi ki, narahat olmayın, xanıma kömək eləyin. İş nəzarət altındadır. Narahat olmayın, pulunuz alınıb veriləcək, haqq ədalət yerini tutacaq. 5 ay məhkəmə getdi. Halbuki apellyasiyada o boyda uzun müddət məhkəmə getmir. Bunu hamı yaxşı bilir. Seçkilər qutardıqdan sonra, seçkilərdən bir həftə sonra ağır cinayətlərin verdiyi qərarı qüvvəsinə saxladılar.